Mürəkkəb relief şəraitində 9 ballıq aktiv seismik zonada yerləşən, atmosfer sularının təsirindən sürüşməyə meyilli dağ yamaclarından keçən Muğanlı, İsmayıllı, Qəbələ yolu yenidən qurulur. Yenidən qurma nəticəsində yol 9,7 km qısalaraq 76,8 km təşkil edəcək. Mövcud 2 zolaqlı yol genişləndirilərək 4 hərəkət zolağından ibarət olacaq. Yeni layihə boyu 1 tunel, 8 böyük və 5 kiçik körpü də nəzərdə tutulub. Layihələndirilən yolun 4,5-ci kilometrliyində Axsu çayla və çay vadisi ilə kəsişmədə 1135 metr uzunluqda və 76,5 metr hündürlükdə böyük asma körpü salınacaq. Yol Axsu çay üzərindəki körpüdən sonra gələn hündür dağdan uzunluğu 865 metr olan tunellə keçəcək. Basqal kəndi yaxınlığında trasın düzləşdirilməsi hesabına isə yol 2,2 kilometr qısalır. Digər hissələrdə layihələndirilən yol Qəbələ şəhərinə dək mövcud ox ilə davam edir. Yolun bir hissəsi Qəbələ şəhərinə daxil olmadan soldan dəmir aparan çay vadisindən keçərək şəhərin çıxışında mövcud yolla birləşəcək. Bunun hesabına yol bu hissədə 5 kilometr qısalır. Layihənin icrası sözgedən avtomobil yolunda hərəkət şiddəti, yolun yük götürmə qabiliyyətini yaxşılaşdıracaq, yol nəqliyyat hadisələrini, səyahət müddətini və nəqliyyat xərclərini azaldacaq, iqtisadi artımın sürətləndirilməsinə və qonşu ölkələrlə ticarət münasibətlərinin inkişafına təkan verəcək, həmçinin sürücülər və yerli əhali üçün yol hərəkətinin təhlükəsizliyini təmin edəcək, yolun keçdiyi ərazilərdə iqtisadi potensial daha da genişlənəcək və təbii ki, bu kontekstdə regionda kənd təsərrüfatı və turizm daha da inkişaf edəcək. Qeyd edək ki, son 5 ildə Azərbaycanda yenidən qurulub təmir edilən yolların təqribən 1550 kilometri respublika əhəmiyyətli avtomobil yollarıdır. Ölkənin mühüm turizm bölgələrinə gedən və Prezident İlham Əliyevin verdiyi tapşırığa əsasən yenidən qurulan Muğanlı-İsmayıllı-Qəbələ yolu ilk dəfə ötən əsrin 70-ci illərində Heydər Əliyevin təşəbbüsü ilə salınıb.